نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد Aziz kardeşler, mühterem izleyiciler, yenə tövhidlə bağlı dəstərə davam edirik. Çünki tövhid həqiqi həyatdır. Tövhid məsələləri daima təkrar olunmalıdır. Bunu yadda saxlayın, qardaşlar. Çünki hər bir elm unudulur. Təkrarlamasan, hər bir elmi unuda bilərsən. Və tövhid elədir. İnsanlar tövhidi oxumasalar, təkrar etməsələr, görərsən ki, naqisliklər baş verib gedəcək. Ona görə, əziz qardaşlarım, tövhid dərslərinə diqqət ayırmaq lazımdır. Özün oxu, təkrarla, dərslərə qulaq as, bu mühümdür. Kim tövhidi kamilləşdirərsə, sorğu sualsız, əzabsız cənnətə girər. Məgər bu böyük hədəf deyil. Sorğu sualsız, əzabsız cənnətə girmək nə deməkdir, qardaşım? Bunun üçün tövhidi kamilləşdirmək lazımdır. Tövhidi dərindən öyrənmək, həyata keçirmək, yaşamaq lazımdır. Hədisdə də gəlir, bilirsiniz, Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün Muaz ibn-i Cəbəl tərkində olanda, bir minikdə olanda, arxasında olanda. Deyir, ey Muaz, Allahın qullar üzərində olan haqqını, qulların da Allah üzərində olan haqqını bilirsənmi? Məşhur hədisdir. Muaz nə deyir? Allah və Rəsul daha yaxşı bilir. Düzdür mü? Allah Rəsulü dedi ki, sallallahu aleyhi və səlləm, Allahın qullar üzərində olan haqqı odur ki, ona ibadət etsinlər və heç kəs ona şərik qoşmasınlar. Qulların da Allah üzərində olan haqqı odur ki, ona şərik qoşmayana əzab verməyəcək. Bu, böyük bir müjdədir. Kimin üçün? Tövhid əhli üçün. Allah, böyük bir müjdədir. Bu hədisi oxuyanda hər bir tövhid əhli sevinir. Allah Taala ona şərik qoşmayanı bağışlayır, ona əzab verməyəcək. Və Muaz ibn-i Cəbəl də bu hədisi eşidir, sevinir, deyir, ey Allahın Rəsulu, insanları müjdəliyimmi? Böyük bir müjdədir. Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir? Deyir, yox, müjdələmə niyə? Arxayınlaşarlar. Deməli, arxayınlıq gələ bilər. Tövhidi unuda bilərsən. Bunun üçün nə eləmək lazımdır? Daima oyaq qalmaq, ayıq olmaq, tövhidi təkrarlamaq. Həyata keçirsən, haqqı ilə yaşasan, o zaman inşallah cənnətə sorğu-sualsız, əzabsız gələcəksən. Allah təala bizi onlardan eləsin. Və tövhid kəliməsi, qardaşlar, ən əzəmətli kəlimədir. Tərəzidə ən ağır gələn kəlimədir. Necə ki, məşhur hədisdir. Musa deyə Allah, ya Rab, mən elə bir şey öyrət ki, onunla səni zikr edim, sənə dua eləyim. Nədir Allah-u Teala ona? Deyir, denən Musa, la ilahə illallah. Deyir, ya Rabbim, bunu hamı deyir axı. Yəni, bütün qulları bu kəlməni deyir. Allah-u Teala deyir ki, əgər bu kəlməni tərəzən bir gözünə, səmada, səmav etsində olanlar, yer üzü, yer və üzərində olanlar, tərəzin bir gözünə, bu kəlmə tərəzin digər gözdən qoysa, la ilahə illallah kəlməsi olan tərəzin o gözü ağır gələcək. Deməli, bundan o tərəfi yoxdur. Bundan əfsəl kəlmə yoxdur. Bundan əfsəl zikir yoxdur. Bu elə bir kəlmədir ki, bunu haqqı ilə desən, yaşasan, Allah Taala bütün günahları bağışlayar. Məşhur hədisdir, Qudsi hədisdir. Ənəsin hədisində, Tirmizi də keçir. Allah Taala nə deyir? Deyir, ey Adəm övladı, sən yer dolu günahla məndən qarşılaşsan, mən heç kəs şərik qoşmasan, mən də bir o qədər məğfirətlə sənə doğru gələrəm. Bir o qədər məğfirətlə sənə doğru gələrəm. Deməli, bu onu göstərir ki, bu kəlmə ağır kəlmədir. Bu kəlmə ən əfsəl kəlmədir. Bu kəlmə bütün günahlara, şirkdən sayıb bütün günahlara kəffarədir. Ona görə tövhid oxumaq, təkrarlamaq lazımdır. Mahir dərs uzanacaq, abi, şam burada qalacaq. Onun üçün, qardaş, narahat olma, biz bugün buradayıq. Otur, otur. Sakit qulaq as. Deməli, qardaşlar, bu kəlimə əzəmətli kəlimədir və bu kəlimənin də şərtləri var. Yəni, o demək deyir ki, kimsə mücərrəd bu kəlimənin dedi, o deməkdir ki, əhlindən oldu. Xeyr, bu kəlimənin şərtləri var. Necə ki, digər ibadətlərdə şərtlər var, bu kəlimənin deyəcə şərtləri var. Və bu şərtlərsiz, bu şərtlər olmadan kəlimə qəbul deyil. Yəni, insana qiyamət günü fayda verməyəcək. Çünki münafiqlər də bu kəlməni deyir. Qiyamət günü faydalanacaqlar? Yox. Ona görə bu kəlmənin faydasını görmək üçün insan gərək o kəlməni, şərtlərini yerinə yetirsin. Yaxşı, sual verə bilərsən ki, bu şərtlər hardan çıxdı? Cavab olaraq deyirik ki, namazın şərtlərini hardan götürmüşüksə, zəkatın şərtlərini hardan götürmüşüksə və digər ibadətdən şərtlərini hardan götürmüşüksə,
bu kəlimənin şərtləri də elə oradan götürmüş. Yəni hardan kitab və sünnətdən. Çünki bəzi insanlar var, xüsusən müxaliflər deyirlər ki, siz tövhidi qisimlərə bölmüsünüz, bunu hardan çıxarmısınız? Və sair və deyir, qardaş, bu qisimlər hər yerdə var. Yəni bütün fənlərdə bu var. Məgər fiqhdə nə qədər məsələ var ki, qisimlərə bölünüb? Usulda nə qədər məsələ var ki, qisimlərə bölünüb? Düzdürmü? Və ya digər fənlər olsun. Hədisdə və sairə. Yəni bunlar hamısı nə üçündür? Elmi asanlaşdırmaq, insanları yaxınlaşdırmaq üçündür. Lakin hamısının əsli var yoxsa yoxdur. Təbii ki var, Quran və sünnədən götürülüb. Deməli bu kəlmənin də şərtlərini biz Quran sünnədən görə bilərik. Necə alimlər Allah onlardan razı olsun. Bunu kitab və sünnətə baxıblar və görüblər ki bu kəlmə bu şərtlərdən kənar deyil. Deməli gözəl qardaşlar, bu kəlmənin şərtləri var. Hamısını bilmək lazım. Bəzi alimlər 7, digərləri 8 sayıb. Hər bir halda hamısı səhihdir. 7 də ola bilər, 8 də fərq etmir. Əli qərəz Yəni bu kəlmənin şərtləri var. Vahb ibn Münəbbih rahimehullah. Ona deyirlər ki, məgər la ilahe illallah kəlməsi cənnətin açarı deyilmi? Deyir, bəli, lakin hər bir açarın dişi var. Əgər dişli açarla gəlsən, qapı üzərinə açılacaq. Lakin dişsiz açarla gəlsən, qapı sənin üzərinə açılmayacaq. Yəni bu kəlməni demək istəyir ki, işarə edir ki, bu kəlmənin şərtləri var. O da onun yəni necə ki açarın dişləri var. Bu kəlmənin də şərtləri var. Yəni şərtlərini işarə edir. Görürsən, əsli var bu kəlmənin. Bu qisminin, bu təqsimatın əsli var tabiinlərdən gəlir. Həmçinin bax Həsən Əl-Basri rahimehullah bir gün cənazədə olur. Cənazədə. Və bir şairin zövcəsi dünyasını dəyişir. Onun cənazəsinə iştirak edəndə o şairə deyir ki, yaxşı sən bu gün üçün nə hazırlamısan? Yəni sənin üçün də bu gündən var, ölümü xatırladır və s. Deyir ki, 70 ildir la ilahe illallah kəlməsini deyirəm, onu hazırlamışam. Deyir, nə gözəl hazırlıqdır. Nə gözəl şey hazırlamışsan bu günün üçün, lakin deyir, iffətli namusda qadınlara da söz atma. Yəni bu kəlmə doğrudan da əzəmətli kəlmədir. Günahlara kəffarədir. Kim bu kəlmə ilə Allah ilə qarşılaşarsa inşallah ziyan görməz. Lakin dediyimiz kimi şərtləri var, əməl etmək, yerdən yetirmək lazımdır. Deməli sayırıq, qardaşlar. Bax, diqqətlə qulaq as, soruşacağım. Bunu bilmək mühümdür. Sən sabah kimsə İslam'a dəvət edəndir. Və ya bir cahilli, bir avamı, bir nə bilim, fasiqi, şirk əhlini və s. Kim olsa olsun İslam'a dəvət edəndə elmlə, burhanla dəvət etsən inşallah kəlməndə bərəkət olacaq. Yoxsa bəzi insanlar deyir ki, arkadaş, deyirik fayda vermir. Çünki necə gəldi deyirsən ona görə. Elmlə demirsən, ayə, hədis yoxdur, kəlməndə bərəkət olmur. Ona görə elmlə. Birinci şərti. Baxam, çoxuz bilirsiniz. Bəlkə də bilirsiniz. İnşallah ki, bilirsiniz. Bismillah getdik. Bu kəlmənin birinci şərti hansıdır? Elm şərti. Bəli. Deməli bu kəlmənin birinci şərti mahir elm şərti. Yəni bu kəlmənin dediyin zaman mənasını bilməlisən. Yəni quruca demək insana fayda verməz. İnsan bu kəlmə ilə quruca deməklə faydalanmayacaq. Bax Məkkə müşrikləri niyə bu kəlməni demədilər? Mənasını bilirlər. Bilirlər peyğəmbərimiz sallallahu əleyhi və səlləm onlara nə tələb edir. Bu kəlmənin mənası nədir Ruslan? Deyəndə ki, la ilahe illallah mənası nədir? Yəni, elmlə bilməlisən. Aha. Bəli, Allahdan başqa haqq məbud yoxdur. Yəni, nəfi və isbat. İnkar var bu kəlmədə, iki rüknü var bu kəlmənin. İnkar və isbat etmək. Yəni, sən Allahdan başqa ibadət olan bütün məbudları, onlara olunan bütün ibadətləri inkar edirsən. Kimə isbat edirsən? İbadətə layiq olan, haqq məbud olan Allaha. Bax, bu kəlmənin mənası budur. Və insan dediyi zaman dediyi kəlmənin mənasını bilməlidir ki, həm bu dünyada, həm ahirətə faydalansın. Yəni, bu kəlmə şərtləri, belə deyək də, qiyamət günü, əsasən qiyamət günü faydalanmaq üçündür. Nəyə görə? Çünki münafiqlər də bu kəlməni dedilər, canlarını, mallarını, müsəlmanlardan qorudular. Lakin, oxuyacaq, görəcək ki, bu şərtlərin heç biri onlarda yoxdur. Heç biri. Məgər münafiq ilə ilahe illallah deyəndə ixlasla deyir. Yox. Məkkə müşrikləri görsən demədilər. Niyə? Bilirdilər bunun elmi nədir, mənası nədir. Onun görə demədilər. Əl-mühim bu kəlməni həm bu dünyada faydalanırsan və əsasən faydalanmaq nə vaxt olacaq, nə vaxt faydasını görəcək insan? Qiyamət günü. Əgər kəlmənin şərtlərini yerinə yetiribsə, yaşayıbsa. Birinci dediyi ki, elmdir. Düzdür, qardaş. Mənasını bilməlisən dediyin kəlməni. Yəni Allahdan başqa haqq məbud yoxdur. Yəni, bu kəlmənin mənası izah edən ayələr Quranda olduqca çoxdur. Misal üçün, de görüm hansı ayəni bilirsən bu kəlmənin izah edən, təfsir edən. Fərad. Ha. O dəlilidir. Fə'ləm ənnəhu la ilahe illallah. Bil ki, Allahdan başqa haqq məbud yoxdur. Bu,
Bu şərtin dəlilidir. Lakin mən deyim ki, la ilahe illallah kəlməsi mənasını izah edən ayələr var. Dedi yax, Allahdan başqa haqq məbud yoxdur. Bunu izah edən ayələr var. Misal üçün, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّتٍ رَسُولًا اَنْ اِعْبُدُ اللّٰهَ وَاَجْتَنِبُ الطَّاغُدُ Biz hər bir ümmətə rəsul göndərdik. Onlar nə vəhiy etdi Allah'ta, nə əmr etdi onlara? Allah'a ibadət edin, tağlardan çəkinin, yəni bütlərdən çəkinin. Yoxsa illallah, Allah'a ibadət edin, illallah tərəfidir. Tağların çəkinin hansı tərəfidir? Hansı rükünüdür? La ilahe. Sonra, وَعْبُدُ اللّٰهَ وَلَا تُشْرِكُوا بِهِ شَيْئًا Allah'a ibadet edin. Çünkü ondan başka hakka çatan məbud yoxdur. Ve la tuşiku bihi şey. Ona heç kəs şərik qoşmayın. La ilahe illa kəlməsinin mənası da yoxsa yox. Başka bir ayet. Allah-u Teala İbrahim Aleyhisselam'ın sözünü getir. Deyir, İnneni bəraun mimmə ta'budun. Mən sizin ibadet etdiklerinizden bəriyəm. Nədir burada? La ilahe. İlləlləzi fətərəni fə innəhu səyyəhdi. Yalnız məni yaradandan başqa. O mənə doğru görünür. Bu nədir? İllallah. Deməli bu kəlmənin mənasını izah edən ayələr Quranda olduğu da çoxdur. Bu cür formada sən onu başa salsan inşallah ki səni anlayacaq. O qabağındakı insan. Elimlə başa salsan. Deyin, qardaşım bu kəlmənin mənası var. Bu quruca belə deməklə gedib Allah şərik qoşmağına sən bu kəlmənin haqqını verməmsən. Axı bu kəlmə səndən bunu tələb edir. Bax Allah da ayədə bunu deyir. Bax bir iki belə ayən deyəndən sonra inşallah faydasını tapacaqsan. Deməli birinci ayə harda keçirdi? Nəhl surəsindədir. İbrahimin kəlməsi sözü harda keçir? Zuhruf 26-27. Bunu yadda saxla əzbərlə. Gələn dəs gəlsəm soruşacağam. Bu çünki dəlli, bəzi dəlillər var qardaşım, ərəbcə bilsən yaxşıdır. Misal üçün ən çox istifadə etdiyin dəlillər hansıdır dəvət etdiyin zaman insana? Mən dinlər, ayso, Zariyat surəsi. Onu ərəbcə bilsən nə olar ki? Mən demirəm, mən də hamısını bilirəm, biz hamısını bilirik. Ola ki, elə ayələr var, düzdürmü? 1, 2, 3 ayə, onu sən bilsən gözəl olar qardaş. Hə? Ayə necədir Zariyat surəsindəki ayə? Ərəbcə kim deyər? Ərəbcə. Ən çox dediyin ayədir dəvətdə. Ən çox eşitdiyin ayədir. Düzdür yoxsa yox? Kimi dəvət edin, birinci nədən başlayırsan? Elə bu ayədən. Deyirsən, qardaş, Allah Taala məhlukatı nə üçün yaradıb? Avtomatik ayəni oxuyursan, düzdür? Və ən çox eşitdiyin ayə tövhiddə bax bu ayələrdəndir. Kim dərsə başında elə bu ilə başlayır. Deyir, qardaş, Allahın məhlukatı yaratmaqda qayəsi, məqsədi var. Nədir? Ha, "Və mən xaləqtul cinnə vəl insə illə liyəbudun." Bunu soruşacağam gələn dərs. Bu ayəni soruşacağam. Zuhruf 26-27-ni soruşacağam. Bir də o Nəhl surəsindəki ayəni sənəcə ayədir. Taparsan. Oxu tap, elhamdülillah. Tapalı biraz iştahat eləmək lazımdır. Çünki bak gəlirik, qulaq asırıq qardaş. Əzbərləmirik, yazmırıq. Elm unudulur gedir. Düzdür qardaş, bu tövhiddir. Bunu bilmək lazımdır. Mən demirəm də hər şey yaz. Amma bəzi şeylər qısa da olsa yaz. Deməli, birinin şərti hansı şərti oldu qardaşım? Elm şərti. Dəlil nədir? Fə'ləm ənnəhu la ilahə illallah. Bil ki, Allahdan başqa haqq məbud yoxdur. Yaxşı. Haşidən qıraat sağ. Haqq kəlməsini hardan götürdün? O kəlmədə yoxdur. La ilahə illallahda haqq sözünü eşidirsən mahir. Və hardan çıxartdıq biz onu? Sənə etiraz eləyə bilər, eləyənlər də var. Başqa ayə gətirəcəksən. Bəli, hansı ayəni gətirəcəksən? Loğman surəsi. Loğman və Həcc də var. Bəli, zəlikə bi ənnəllahu vəl-haqqu və ənnə mə yəcunə min duni huvəl-batil. Bəli, bu belədir. Allah təala haqq məbuddur, haqq. Gördün? Və ondan başqa ibadət onların hamısı nədir? Batildir. Allah təala məbudlara ilah deyib o bütlərə. Çünki ibadət onlar axı. Yəni onlar ibadətə haqqı çatmır. Lakin faktik olaraq ibadət olunduğuna görə, bu şirk baş verdiyinə görə, bu onlara olan bu ibadət baş verdiyinə görə onlar ilah adlandırır. Lakin onlar əslində həqiqi ilahlar deyildir. Hamısı batil ilahlardır. Sənə kim etiraz edir? Bu haqq sözü hardan gətirmişsən? Deyəsən ki, Loğman və Həcc surəsindən bu ayə var. Bunu da indi eşitdin. Taparsan Quranda, Loğmanda neçənci ayədir və Həcc-də hansı ayədir. Bunu da yadda saxla. Çünki sən bunu dərs... Ən azından sonuç bunu Azərbaycanca bilginə. Ən azından. Həmsə haqq kəlməsi elə qramatik cəhətdən də o la ilah illa kəlməsində var, təqdirdə var. Yəni bu ismi cümlədir. Lənin orada la orada nəfilil cinsdir, qramatik. Onun ismi var. Yaxşı xəbəri hanı? Çünki ismi cümlə belədir ərəb dilində. Onun ismi mübtədası da olmalıdır. Xəbəri də olmalıdır. Bu belə deyək də bu bunun ismidir. Bəs xəbəri hanı? Xəbəri təqdirdədir. Yəni la ilaha bi haqqin və ya haqqun. Başa düşdün? Nəyə bənzəyir? Misal olaraq qoysam, Allah aydın olsun. Misal olsun, qapı döyülür. Deyirəm, kimdir? İki cür cavab verə bilər. Deyə bilərsən ki, mənəm Mahir, düzdür. Deyə bilərsən ki, mənəm. Mahir artı harada oldu, təqdirdir. Yəni, bu demək ki, Mahirdir, mənəm, düzdürmü? Deyirəm, misal olsun, kim gəldi? Deyirsən ki, Mahir gəldi. Və deyirəm, kim gəldi? Deyirsən ki, Mahir. Görsən, gəldin demədin. Gəldi, harda oldu burada? Təqdir. Lakin cümlənin özündə var. Düzdürmü qramatik cəhətdən? Bax, haqq kəlməsi həm qramatikada,
ispat eləyə bilərsən, qardaş, o qrammatikada elə o kəlmə orada var, lakin təqdirdədir, bax belə izah edirsən. Həmçinin Allahın kəlamından da dəlil gətirə bilərsən. Burayla qurtardıq. Deməli, bu elm şərtinə Qurandan dəlimiz nə oldu? Fa'lam ennahu la ilaha illallah ve estağfir li zenbike ve lil mu'minina ve'l mu'minat. Muhammed suresi 19. ayə. Bil ki Allahdan başqa haq məbud yoxdur. Öz günahların, həmsinin mümin kişi və qadınların günahları üçün Allahdan bağışlanma dilə. Həmsi hədis. Hədisdən də dəlilimiz var bu kəlməyə, yəni bu şərtə. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, Mən mətə və huvə ya'ləm ənəhu la ilahe illallah dəxələ cənnə. Kim bildiyi halda, yəni Allahdan başqa haq məbudun olmadığını bildiyi halda ölərsə, cənnətə daxil olar. Hədisi İmam Müslim rəvayət edib. Sən onu da yaz. Ya yadda saxla. İkinci şərt. Əl-yəqin. Yəqinlik. Nəyin ziddidir? Bəli, şəşbənin. Bəs elm nəyin ziddidir? Cahilliyin, cəhalətin. Bəli. Əl-yəqin. Yəqinlik. Şəkkin, şübhənin ziddidir. Yəni sən nə deməkdir yəqinlik? Yəni elmin tamamı və kamalı. Tam bir kamil şəkildə bunu bilmək, yəqin olmağın. Yəqin olmağın ki, Allahdan başqa haqq məbud yoxdur. Allah Təala öz kitabında buyurur. Hücurat surəsi 15-ci ayə. İnnəməl müminunəlləzinə əmənu billahi və rasulihi thumma ləm yərtəbu. Möminlər o kəslərdir ki, yəni həqiqətən möminlər o kəslərdir ki, onlar Allaha və rəsuluna iman gətirərlər və bu şeydə şək şübhə eləməzdir. Yəni insan bu kəlməni dediyi zaman tövhidində, imanında yəqin olmalıdır. Şək şübhə olmamalıdır. A görəsən axirət diyarı var, axirət diyarı. Cənnət cəhənnəm var. Bu şəkdir. Bu artıq bu kəlmənin ziddini gətirmisən sən. Görəsən mələklər var. Bəzi zəvar deyir ki, mələklər aləmi yoxdur. Cinlər aləmi yoxdur. Deyir sən yəqin bir şəkildə bu kəlməni demirsən. Tövhidi imanın yəqin olmalıdır sən bu kəlməni dediyin zaman. Qədəri inkar edir. Qədər nədir? Qədər zadı yox. Deyir sən bu kəlmənin haqqı ilə demədin. Hani yəqinlik şərti? Aydındır qardaşlar. Həmçinin hədisdən dəlilimiz. Hədis İmam Müslim rəvayət edib, Əbu Hüreyran hədisidir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, mən şahidlik gətirirəm ki, Allahdan başqa haqq ilah yoxdur. Məbud ilah eyni mənadadır. İlah nə deməkdir? Yəni məbud, ibadət ondan. Yəni məbud desəm, bir ki, ilahdır, eyni şeydir. Mən şahidlik gətirirəm ki, Allahdan başqa haqq ilah, haqq məbud yoxdur və mən də Allahın rəsuluyam. Hər hansı bir qul bu iki kəlməyə şək etmədən Allahla qovuşarsa, cənnətə daxil olar. Şək etmədən, yəqin bir halda bu kəlmə ilə, bu iki kəlmə ilə Allahla qovuşarsa cənnətə daxil olar. Hədisi kim rəvayət edib dedim? Səhih Müslimdədir, Əbu Hüreyrənin hədisidir. Həmçinin digər bir hədisdə nömrəsi var. Hədisin nömrəsi 3-cü 27-cədir. İkinci dəlil Səhih Müslim. İkinci dəlil Müslimdə keçir 31-ci hədisdir, Əbu Hüreyrənin hədisidir. Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni sünnədən ikinci dəlili, Allah Resulü buyurur ki, sallallahu aleyhi ve sellem, deyir ki, bu bostanın və bağın arxasından qəlbindən yəqin olduğu bir halda kiminsə Allahdan başqa haqq məbud olmadan şahidlik gətirən görsən, onu cənnətlə müjdələ. Görsən ki, kim yəqin bir qəlblə bu kəlməyə şahidlik gətir, onu cənnətlə müjdələ. Deməli, bu kəlməni deyən zaman yəqin bir halda deyərsə, şək şübhə etmədən, o zaman bu insan inşallah cənnətə daxil olar. Münafiqlər yəqin deyirlər. Kafirlər ümumiyyətlə demədilər. Niyə? Məkkə müşriklər. Çünki zaten bilirlər ki, əgər onlar bu kəlməni desələr, bütün bütlərini tərk eləməlidir. Onu demədilər. Üçüncü şərt. İxlas şərti. Ziddi nədir? Ziddi nədir ixlasın? Riya və şirk. Bəli, riya və şirk. Allah-u Teala buyurur ki, Beyyinə surəsi 5-ci ayə, ən məşhur ayədir, bunu dəzbərlə. Həmişə ixlasdan danışırıq, ixlası işləyirik və ən çox dəlil gətiriləndə ixlasa hansı ayəni gətiririk? Elə bu Beyyinə surəsi 5-ci ayəni. Və mə umiru illə liya'budullaha muxlisinə ləhuddin. Bu xitab peyğəmbərlərə və onların ardıcıllarınadır. Onlara ixlaslı bir şəkildə dini Allaha aid edərək ibadət etməkləri əmr olunmuşdur. Yəni bir insan dinin işlərini, dinin əməllərini ixlaslı bir şəkildə etməsə, bu əməlləri etdiyi zaman Allahı istəməsə, muradı Allah olmasa, əməl ondan qəbul olunmaz. Həccə gedir ki, desinlər həccidir. Allah ondan qəbul eləyəcək. Yox, niyə? Həcc ibadətdir, düzdürmü? Bu din əməlidir. Dində olan əməllərdən. Bu ad üçün, tanınmaq üçün getsə Allah Taala qəbul etməyəcək.
İnsan zəkat verir, desinlər ki, maşallah səxavətlidir, kərim insandır. Allah təala qəbul etmir. Niyə? Dinin işlərini, əməllərini etdiyin zaman Allahdan başqasını istəməməlisən. Məqsədin, muradın Allah olmalı. Adam cihad edir qənimət əldə etmək üçün. Allah təala ondan qəbul eləyəcək? Xeyr. Cihad nəyə üçün etməlisən? Allahın kəlməsi uca olsun. Bəli, qənimət gəlsə götür. Amma başlanğıcda sənin istəyi, muradın Allah olmalıdır. O qənimətlər yox. Elm tələb edir, desin ki, maşallah, şeyx gəldi, gəl burada otur, müəllim, necə sənə var, yox, onu tanınsın, qabağa geçsin, ya ki, mübahisə eləməyən çoxu ki, kimisə bağlasın, sustursun, deyir ki, sənin cənnətin qoxusun belə hiss eləməyəcəksin. Olmaz. Din işlərdə, qardaş, dinin əməllərində etdiyin zaman muradın kimi olmalı, istəyən ancaq Allah olmalıdır. Onun dalıca dünya gəlsə problem deyil, lakin başlanğıcda dünya istəməməlisən. Adını gözəl qardaşlar. Dedi ki, bu ixlas kəlməsinin dəlillərindən Beyinə surəsi 5-ci ayə. Həmsinin Zümər surəsi 3-cü ayə. Ələ lillahi dinul xalis. Bil ki, xalis din Allaha məxsusdur. Və eləcə də hədis. Buxari və Müslim, Buxari də keçən hədisdə 99-cu hədisdir. Əbu Hüreyrədən rəvayət olunan hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qiyamət günü mənim şəfaətimə çatan ən xoşbəxt insan xalis bir qəlblə la ilah illallah deyəndir. Xalis bir qəlblə. Yəni qəlbdəki o dediyi qəlbi o kəlməni dediyi zaman qəlb xalis olmalıdır. Xalis nə deyən şirklə qarışığı olmamalıdır. Təmiz olmalıdır. Saf olmalıdır. Xalis tövhid olmalıdır. Yəni şirklə qarışığı olmamalıdır. Kim bu cür bu kəlməni deyərsə o zaman inşallah ki necə tapanlardan olar. Münafiqlər. Münafiqlər bu kəlməni ixlasla deyir qardaş. Xeyr. Bu dünyada faydalansa da, yəni faydasını harda gördü? Canı malı müsəlmanlara haram oldu. Lakin qiyamət günü faydasını görməyəcək. Fiddərkəl əsfəli minənlər, cəhənnəmin lap dibində olacaq. Ona deyirik ki, bəzi təkvirçilər cəmatın canına düşüb, hamısını təkvirləmək ki, bunlar kəlmənin şərtlərini bilmirlər. Yəni bir insanın, bax necə ki, əvvəldə keçdi elm şərtində, Salih Sindi, Hafizahullah, yəni bu kəlməni izah edən etdiyi zaman, bu şərti izah etdiyi zaman. Yəni deyirlər ki, yəni bu kəlməni mənasını deməsi elmlə yəni necə? Şeyx deyir ki, ümumi bilməyi kifayət edir. Yəni Allahdan başqa ilah yoxdur. İbadət Allah'a olunmalıdır. Ona şərik qoşmaq olmaz. Yəni bunu hamı avam deyir. Düz indi orada müəyyən problemlər var, bilmir o şeyxdən. Lakin ümumi mənanı başa düşür axı. Deyir bu ümumi mənanı başa düşməsi ki, yəni, bu din İslam dinidir. Allah İslamdan başqa din qəbul etməz. Allahdan başqa deyir, indi Allah yoxdur, ilah yoxdur. Ona əlbəttə şərik qoşmaq olmaz. Ona ibadət eləməz. Deyir bu ümumi mənanı bilirsə deyir, ona kifayət edir elm tərəf. Bu elm şərti ona kifayət edir. Şərt deyir ki, alimlərin gətirdiyi kimi Allahdan başqa haqq məbud yoxdur. Dəlili budur. Qrammatikada mənası budur. Deyir bunu bilməsini ona kifayət etməsi üçün bu cür formada bilməsini heç bir alim deməyib. Yəni belə bilməsə, bunda bu şərt yoxdur. İmam mücməl olaraq bilirsə kifayət edir bunu. Və digər şərtlərə görəsən çoxsa qəlblə bağlıdır. İxlas yeri haradır? Qəlb. Yəqinlik yeri haradır? Sən camadın qəlbinə girmirsən, deyirsən bu ixlasdan demir və ya bilmir. Və ya onda yəqinlik yoxdur. Yəni fərdi kimi görsən, o başqa məsələ, ümumi camatı belə demək ki, şərtdən bilmirlər, təkfir edirsən, bu doğru deyil. Onların özündən sorsan, bəlkə sahib bilməyəcək. Başa düşdünmü? Onun ya şeyxlər deyirlər ki, ola bilər ki, elə insanlar olsun ki, məsələn, müsəlmanların avamları belə də deyirlər. Dünya müsəlmanların halına bundan xəbəri var deməsinlər ki, yox, ancaq Saudiyə aiddir onlar deyirlər. Xeyr. Yəni, bu da avam insanlar var ki, deyir, onlar məsəl üçün bunu yaşasılar, lakin sayı bilməz sən kimi. Alim kimi, elm tələbəsi kimi sayı bilməz. Lakin ümumiyyədə yaşayırlar. Deyir, nə qədər amma deyir, şərtdən bilənlər var ki, sonra həyata keçirmir, yaşamır. Bax belə, yəni, bu əsasən insanın qiyamət günü faydalanması üçün. Çünki elə olmasaydı, onlar münafiqlər də faydalanardı. Deyir, xeyr, onlar faydalanmayacaq qiyamət günü. Onun mənfəətini görməyəcəklər. Niyə? Çünki onlar bunu ancaq bu dünyada qurtulmaq üçün söyləyiblər. Şərtlərin heç biri onlarda yoxdur. İxlas ən əzəmətli ibadətlərdəndir. Və ibadət saf olmalıdır. Təmiz olmalıdır. Xalis olmalıdır. Heç bir qatı qarışıq, şirklə qarışıq olmamalıdır. Və Allahın da ona heç bir ehtiyacı yoxdur. Onların şirkinə, şəriklərinə ehtiyacı yoxdur. İndi Qudsi hədisdə gəlir. Allahu Teala buyurur ki, mən şəriklər içərisində şirkə ehtiyacı olmayanıyam. Kim bir əməl edərsə, o əməldə məni başqasını mənə şərik qoşarsa, onu da şirkini də tərk eləyərəm. Deməli, Allahın şirkə ehtiyacı yoxdur. İnsan bir əməl edəcəksə, o əməldə Allahla başqasının payı, Allahdan başqasının payı olmamalıdır. Bu hədisi də Müslim rəvayət edib, 2985-ci hədis. Növbəti şərt. Hansı şərtdir? Sıdq, sadiqlik. Nəyin ziddidir? Nəyin ziddidir? Yalan, yalanın ziddidir. Bəli, bax münafiqlər. Münafiqlər bu kəlməni dedikləri zaman sadiq olublar. Xeyr, yalandan deyirlər.
Bu kəlmən dediyi zaman insan gərək sadiq olsun. Qəlbindən sadiq bir şəkildə bu kəlməni söyləməlidir. Necə ki, hədisdə gəlir, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, kim Allahdan başqa haqq ilahın olmadığına və Muhammedin də Allahın rəsulu olduğuna sadiq bir qəlblə şahidlik gətirərsə, Allah onu cəhənnəm oduna haram eləyər. Deməli, sadiq bir şəkildə bunu söyləməliyik. Sıdq ürəklə, yalan olmamalıdır. Nəyəsə görə demək olmaz. Bu hədisi kim rəvat eləyib? Bu hədisi İmam Buxari rəvat eləyib. Həmsə Müslimdə 128-ci hədis İmam Buxari'də. Yəni bu kəlməni dediyin zaman sadiq olmalısan. Münafiqlər bu kəlməni dediyin zaman sadiq olmuyorlar. Lakin Allah Rəsulü zahirini götürüb onlardan. Madem dediniz, hesabınız Allaha qalıb. Qiyamət günü baxaq görə Allah sizi təsdiq edəcək, o təsdiq eləməyəcək. Təbii ki, Allah Teala onları təsdiq eləməyəcək. Allahu Teala bax gör münafiq haqqında nə deyir? Allah Teala buyurur ki, Münafiqun surəsi 1-ci ayə. İzə cəəkəl münafiqun qalu nəşhədu innəkə lə rasulullah. Münafiqlər sənə doğru gəlib deyəndə ki, biz şahidlik edirik ki, sən Allahın rəsulusan. Gör Allah Teala nədir? Vallahu ya'lamu innəkə lə rasulullah. Allah bilir ki, sən onun rəsulusan. Vallahu yəşhədu innəl münafiqinə lə kəzibun. Allah şahidlik gətirir ki, münafiqlər yalancıdırlar. Yəni yalandan gəlib deməyin ki, bir şahidlik gətirir ki, sən Allahın rəsulusan. Allah bilir ki, sən onun rəsulusan. Və Allah şahidlik gətirir ki, münafiqlər yalan danışırlar. Niyə deyib bu kəlməni? Canını, malını qurtarmaq üçün deyir, yaxşı, canını, malını məndən qurtardın. Qiyamət günü Allahdan özü qurtara bilməyəcəksən. Yəni o kəlməni sadiq bir şəkildə demədinsə, Allahu Teala səni qiyamət günü təsdiqləməyəcək. Təsdiqləməyəcək və cəhənnəmin oduna dibinə düşüb yanacaqlar. Deməli qardaşlar, biz sizdən şərt götürdük. 4 dənə. De görüm. Birinci şərt. Dinləmə. Kimə deyirəm o cavabı? Heç kim dinləməsin. Elm ziddi nədir? Cahillik. Yəni adam bilmir mənası. Elə deyir, bilmir. İkinci şərt. Nə tabi? Elm. İkinci. Yəqinlik. Ziddi nədir? Şübhə. Şək şübhə. Şək şübhə. Üçüncüsü. İxlas. Ziddi. Riyaşı. Qadam riyakarlıqla deyir. Münafiqlər kimi. Yax, kəlməni deyir, yaşamırım. İnsan namaz qıdır insanlara göstərmək üçün. Deyir ki, sən kəlməni yaşamadın. Zəkat verir eşitdirmək üçün. Həcc edir, buna həcc desin. Deyir ki, bu kəlmənin şərtlərindən biri ixlasdan yaşamadın onu. Həyata keçirmədin. Dördüncü hansı idi? Sadiq. Sıdq. Yəni sadiqlik. Ziddi? Yalan. Deməyin də, yerimizdən deməyin. Görün, oyaqdır, qulaq asır, yoxsa... Deyir, mən qaç şənəf eləsəm minnə. Kim aldadarsa bizdən deyir. Biz həmişə imtahanda müəllimlə bu şeyxlər bizə bu həcci deyirlər. Ya sən ora-bura baxıb yazma. Kim və kimsə sənə kömək eləməsin. İmtahandır. Kim nə bilir ona cavab versin. Oyaq ol. Diqqətli ol, qulaq as. Keçdik 5-ci şərtə. Məhəbbət. Bəli. Bunun ziddi nifrət. Yəni bu kəlməni dediyin zaman Allahı, onun rəsulunu, dinini, bu kəlməni yaşayanları, yaxşılığa əmr edib, münkərdən çəkinənləri sevməlisən. Bu kəlmənin ziddi, ziddinə gələn insanlara qarşı sənin qəlbində buğz olmalıdır. Düşmənçilik, ədavət olmalıdır. Kim bu kəlməni pozursa, onu sevə bilməzsən. Bu kəlmə ilə düşmənçilik aparanları sevmək olmaz. Kafirləri, müşrikləri, münafiqləri. Bu kəlmə səndən bunu tələb edir. Allahı, Rəsulunu, dinini, bu kəlməni yaşayanları, bu kəlməyə dəvət edənləri sevməlisən. Bu kəlməyə qarşı olanlara səndə nifrət, qəzəb olmalıdır. Allah Teala buyurur. Bax, kafirlər haqqında gör nə deyir? Bəqərə 165. Bu həm kafirləri, həm də Allah Teala bax müsəlmanları burada möminə zikr edir. Allah Teala buyurur ki: "Və minən-nəsi mən yəttəxizu min dunillahi andadan yuhibbunahum kəhubbillah." İnsanlar arasında elələri vardır ki, onlar Allahdan başqasını ona tay tutarlar, bərabər tutarlar, özlərinə dost tutarlar. Və Allahı sevdiyi kimi onları da sevərlər. Yəni öz bütlərini, öz ilahlarını. Sonra gör nədir Allah-u Teala. وَالَّذِينَ آمَنُوا أَشَدُّ حُبًّا لِلَّهِ Lakin iman gətirənlərin sevgisi Allaha daha şiddətlidir. Bu ayənin iki dənə mənası var. Kim deyə bilər? Fərad deyə bilərsən. Ayədən nə başa düşdünüz? Müşriklərin öz məbudlarına, ilahlarına olan sevgisi məhəbbət və yəni Allah sevdikləri kimi öz məbudlarını da sevirlər. Lakin möminlərin Allaha olan sevgisi daha şiddətlidir. Bu ayənin iki mənası var. Yadda saxla deyirəm. Birincisi, müşriklər öz bütlərini sevirlər, öz ilahlarını. Möminlər də öz ilahlarını, Allahı sevirlər.
Lakin müminlerin öz ilahlarına olan sevgisi, müşriklerin öz ilahlarına olan sevgisinden daha şiddetli, daha büyüktür. Bu birinci məna. Başa düşürüz kardeşler bu mənanı. Yani müminler de öz ilahlarını sevir, Allah subhanahu ve teala'nı. Müşrikler de öz ilahlarını sevir. Lakin ilahlarına olan sevgisi kimde daha çoxdur? Müminlerde. Bu bir. İkinci məna. Müşrikler Allah sevdiği kimi öz ilahlarını, yani batil bütlerini de sevirler. Düzdür mü? Ama Allah'ı da sevirler. Lakin müminlerin Allah olan sevgisi daha çoxdur. O da sevir ilahı, müşrik. Allah sevdiği kimi ilahlarını da sevirler. Yani Allah sevgisi sanki onlarda var. Düzdür mü? Ayıya göre. Düzdür. Yani Allah'ı da sevir. Bütlerini de. Lakin müminlerin Allah'a olan sevgisi daha yukarı, daha şiddetlidir. Aydın oldu ayankilerin mənası. Her kim adı inşallah səhiddir. Ve Allah-u Teala'da kardeşler onların kıyamet günü halini bize bildirir. Ve onlar həqiqəti kıyamet günü görəndən sonra çok peşman olacaklar. Onlar görəcəklər ki, həqiqət Allah'tan başqasını Allah'a tay tutmağı, beraber tutmağı həqiqətən böyük bir zulmüymüş. Haqsızlığıymış, azğınlığıymış. Gör nədir Allah da onlar haqqında. Allah-u Teala buyurur şu Ara suresinde 97-98 ayələr. Onlar gör, o həqiqəti görəndə, qiyamət günü görəndə gör nə deyəcəklər? Deyəcəklər ki, Tallahi in kunna lafi dalalin mubin. Allah and olsun ki, biz azğınlıq içindeydik. İz nusavvikum bi rabbil alemin. O vaxt ki, aləmlərin Rəbbini sizə bərabər tutdu. Yəni, Allahı sevdikləri kimi, bütdən sevdikləri, o qiyamət günü həqiqəti görəcək ki, biz səhv eləmişik. Allahla yanaşı başkasını ibadet etmişik. Allah sevdiyimiz kimi başkasını da sevmiş, ilahlarımızı, batil ilahlarını sevmişik. Peşman oldular ki, biz azğın içində olmuşuq. O vaxt ki, aləmlərin Rəbbini bütləri tay tutdu, bərabər tutdu. Lakin o peşmançı bir faydası var. Qiyamət günü bu həqiqəti bilməklərinin bir fayda var. Yox, ona ya tövhid əhli. Demək ki, mən aza bilmərəm. Demək ki, mən çaşa bilmərəm. Vallahi nə qədər çaşanlar olub. Tövhiddən uzaqlaşanlar olub. Tövhiddə kitablar yazanlar olub ki, sonda ateist olub. Alim olub, tövhiddən kitab yazıb. Sonda ateist olur. İslamın əleyhinə kitablar yazıb. Elə dölüb. Elə dölüb. Müasir alimlerden olur. Sonra İslamla adava tapar ve kitabla yazır. Bu ne demektir? Gör necə Allah kalbini çevirir. Onun gibi demek ki, mən çevirilə bilmərəm. Allah kalbini çevirmiş. Ayıq olmaq, tövhidi yaşamaq lazımdır. Başa düşdünüz gözəl kardeşlerim. Onun gibi kim desek ki, mən tövhidi bilirəm, o dil cahil insan, əl-əşəxil dedik, amel edilir. Oxumaq, oxumaq, yine oxumaq lazım. Təkrarlamaq. Təkrarlamasa unutulacaq. Bax, Adem Aleyhisselamın zamanından Nuh'a kadar insanlar ne üzerindeydi? Tövhid üzerinde. Sonra ne oldu? Tövhiddən sonra ne baş verdi bunlara? Şirk. Niye? Elim unutuldu. Tövhid unutuldu, Allah şərik qoşdular, öz salihlərini, o bütləri. Onun gibi demək ki, mən heç aza bilmərəm. Allah bizi sabit eləsin. Tövhid və sünnəzən, lakin qardaşlarım təkrarlanmasa, oxunmasa, görürsən adam çaşa bilər. Düzdür mü? Bir də görürsən, olur ya qardaşlarda, bir də olur belə müsəlmanlarda, çox olur belə qardaşlarda da. Nə şey oldu, gördün, deyir, filan şeyə görə idi. Desən, qardaş, bu doğru deyil. Abi, sən düz töküldü, zarafanda ki, yapsa dava düşəcək. Desən, qardaş, sən tövhid edirsən axı. Sarabaqdan belə eləmək olmaz. Deməli, demən təkrarlamırıq. Başa düşdün qardaş. Ona görə baş verir. Və ya bəlkə ki, filan kəs olmasaydı evimə oğru girmişdi. Bu tövhiddə xələldir. Allah olmasaydı. Sonra filan kəs olsam bəli icazəldir. Nə qədər bax dilimizdə bilmədə insanlar bax dillərində bu kiçik şey oynayır, lakin deyir qardaş bu hamısı nədəndir? Tövhidi yaxşı bilməməkdəndir. Deməli keçdiyi növbəti şərtə. Sənin şərt sayığındır 6-cı. Əl-inqiyad, boyun əymək. Ziddi nədir? Yox, ziddi tərk eləmək. Boyun əymir, tərk edir. Təslim olmur, o başqadır, gələcək tələsmə. Yəni insan tam olaraq Allahın əmirlərini təslim olmaq. Burada artıq zahiri əməllər də var. Görsən, onlar əvvəlki çoxsa qəlblə bağlıdır. Burada artıq əməllərlə də göstərməlisən, şəriətə boyun əyməlisən. Şəriətə tabi olmalısın, əməllərlə bunu göstərməlisən, Allahın əmirlərinə təslim olmalısan, könül xoşluğuyla boyun əyməlisən. Münafiqlər könül xoşluğuyla boyun əydi. Namaza gələndə necə gələrdilər? Can dərdi, tənbəlliklə. Niyə? Gəlməsə deyəcək ki, münafiqdir. Deyir, onlar namaza tənbəlliklə gələrlər, düzdür mü? Qalxarlar və Allah çox az zik edərlər. Çünki insanlara görə də ona görə. Deməli, tam təslimiyyət var münafiqdə? Yoxdur. Bu dünyada faydasını gördü. Yəni necə faydasını gördü? Canı qurtardı, malı, canı xilas oldu möminlər. Lakin qiyamət ki, Allah təala ondan bu kəlməni qəbul eləməyəcək. Onun ki, hər bir insan bu kəlmənin qəbul olunmasını istəyirsə ondan. Bu kəlməni yaşamalıdır, həyata keçirməlidir. Deməli, gözəl qardaşlarım, Allah Teala buyurur ki, Loğman surəsi 22-də. Və men yuslim vəchəhu ilallahi və huva muhsinun fəqad istəmsəkə bil urvatil vusqa. Kim özünü Allah'a təslim edərsə
əməli salih olduğu bir halda özünü Allaha təslim edərsə, beləsi möhkəm bir ipdən yapışmışdır. Demək, Allaha təslim eləməli sözü. Allahın əmrlərinə təslim etməlisən. Başqa bir ayədə Allah Teala Zümer suresi 54-də buyurur ki: "Ve enibu ila rabbikum ve eslimu lehu." Allah'a, Rəbbinizə dönün, qayıdın və ona təslim olun. Tam təslim olmalısan. Təslimiyyət könül xoşluğuna yerinə yetirməlisən. Can dərdi yox, eşi belə yox. Tam bir könül xoşluğu ilə. Münafıqlardan bizim fərqimiz olmalı. Düzdürmü qardaşım? Onlar tənbəlliklə, can dərdi, münafıq deyərlər deyənə gəlir onu edir, lakin Allah Teala onlardan bu əməli qəbul etmir. Qiyamət günü bəhrəsini görməyəcək. 7-ci şərt. Qəbul, əllə qəbul. Sən bəyəxt edin, lakin bu başqadır. Bunun ziddi nədir? Rədd etmək. Qəbul etməmək, rədd etmək. Yəni bu kəlməni deyən insan, bu kəlmənin səndən tələb etdiyi hər bir şeyi qəbul etməlisən. Səndən tələb edir ki, Allahdan başqasına ibadət eləmək olmaz. Allaha şərik qoşma olmaz. İnsan ibadətlərini yalnız Allaha yönəltməlidir. Bu kəlməni deyəcək zaman ixlaslı olmalıdır, sadiq olmalıdır. Səndən nə tələb edirsə hamısını qəbul etməlisən. O kəlmənin şərti, bu kəlmənin, yəni bu şərtin mənası odur. Müşriklər bu kəlməni qəbul etmədilər. Niyə? Bilirdi ki, mən bu kəlməni söyləsəm, məndən tələb olunan şeylər var. Bütlərimi tərk etməliyəm. İlahlarımı tərk etməliyəm. Ona görə müşriklər bu kəlməni qəbul etmədilər. Allah-u Teala onlar haqqında xəbər verir. Saffət surəsi 35-36-cı ayə. İnnahum kanu izə qilə lahum la ilaha illallah yəstəkbirun. Onlara deyiləndə ki, la ilaha illallah deyin, təkəbbürlük göstərdilər. İnatkarlıq göstərdilər və nə dedilər? Və yəqulunə innə lətəriku əlihətinə lişəirin məcnun. Məcnun bir şairə görə, dəli bir şairə görə öz ilahlarımızı tərk mi edəcəyik? Görsən, qəbul etmədilər. O kəlmənin mənasını bilirdi, amma qəbul eləmədi. Çünki desəm, gərək batil ilahlarıma ibadət eləməyim. Desəm, ticarətin məhv olsun, çünki qıraqdan gələn müşriklər ən çox Kəbəyə niyə gələrdilər? Bütlər var idi. O bütlərin sayəsində Məkkə əhli müşriklər ticarətə pul qazanırdılar. Dədə babamın dini gələk tərk edeyim. Zamat mən nə deyər? Əbu Talib. O kəlməni rədd elədi, qəbul eləmədi, söyləmədi. Bilirdi haqq kəlmədi. Lakin qəbul etmədi. Niyə? Təkəbbürlük göstərdi. Nə deyərlər? Deyərlər ki, dədə babasının dinini tərk elədi. Bax, onu qəbul etməmək ölüm ayağında onu ən böyük xeyirdən məhrum etdi. Yəni, subhanallah, insan halı qəribə. Yəni, sən öləndən sonra kim nədir desin də, sən onu sonra eşitməyəsən, bilməyəsən. Yəni, doğrudan da şirk, küfr insanın ağlına aparır. Yəni, tak insan ölür, düzdür. Mən öləndən sonra mənim haqqında nə danışır, mən onu eşitəcəm, biləcəm. Onların sözündən mənim belə xəbərim olmayacaq. Düzdür mü qardaş, öləndən sonra? Qoy nə deyirlər desinlər də. O dedikləri, qəbirdə sənə bir ziyanı var. Yox, vallahi yoxdur. Lakin görsən, insanların sözünə görə, qınağına görə bu kəlməni söyləmədi, rədd elədi. Və cəhənnəmdə yanacaq. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem şəfaət sayəsində onun əzabı digər müşriklər nisbətdə az olacaq. Yəni daha doğrusu yüngül olacaq. Lakin buna baxmayaraq o elə biləcək ki, bundan ağır əzab çəkən yoxdur. Yəni cəhənnəm əhlilədir. Ən yüngül əzab çəkən belə elə səbəb edəcək ondan ağır əzab çəkən yoxdur. Çünki cəhənnəm odu elə belə bir şey deyil. Təsəvvür edək ki, dünya odundan 70 dəfə şiddətlidir qardaş. 70 dəfə şiddətlidir. Tək odu, yəni ocaqla, odla əzab yoxdur, digər oradakı yiyəcəklər, içəcəklər var ki, o da insana əzab verir. Havası belə əzab verir, qoxusu belə əzab verir. Allah bizi o cəhənnəm odundan qorusun. Amin. 8-ci şərt, dedik ki, bəzi alimlər əlavə ediblər. 8-ci şərti deyiblər. 8-ci şərti kim deyər? Yox, onu dedik də, o inqiyadır, tam təslimiyyət. 8-ci şərt, Allahdan başqa ibadət olunanları inkar etmək. Əl-kufr bimə yu'badu min dunillə. Allah-u Teala buyurur ki, فَمَنْ يَكْفُرْ بِالْتَاغُوتِ وَيُؤْمِنْ بِاللَّهِ فَقَدْ اِسْتَمْسَكَ بِالْعُرْوَةِ الْوُثْقَى. Kim tağutları inkar edib, Allah'a iman gətirərsə, möhkəm, qırılmayan bir ipdən yapışmış olar. Bu məşhur ayədir, bilirsən hansı ayədir? Bəli, 256-cı ayə. Bu, burada tağutlardan məqsəd nədir? Bütlərdir. Yəni, kim bütləri inkar edib, o batı ilahları inkar edib, Allah'a iman gətirərsə, qırılmayan möhkəm bir ipdən yapışmış olar. Və həmsinin hədisdə də gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, hədis Müslimdə keçir, 23-cü hədisdir. Allah Rəsulü buyurur sallallahu aleyhi və səlləm: "Mən qalə la ilahə illallah və kəfərə bimə yu'bədu min dunillahi harrama maluhu və damuhu." Kim la ilahə illallah deyərsə və Allahdan başqa ibadət olunanları inkar eləyərsə, onun malı, qanı
haram olar. Deməli, insanın xilas olması üçün bu kəlməni söyləməli və bu kəlməyə zidd olan hər bir şeyi inkar etməlidir. Batil ilahları inkar etmək lazımdır. Onlara olan ibadətləri inkar etmək lazımdır və etiqad etməliyik ki, Allahdan başqa ibadət haqqı çatan yoxdur. Ondan savay bütün məbudlar hamısı batildir. Və Allahdan istəyirəm ki, Allah Subhanahu və Teala bizləri qardaşlarım həmişə tövhid və sünnə üzərində eləsin. Amin. Allah Teala bizləri bu kəlməni haqqı ilə yaşayan, bu kəlməni bu kəlməyə haqqı ilə dəvət edən qullardan etsin. Kim bu kəlməni kamilləşdirərsə, sorğu-sualsız, əzabsız cənnətə girər. Allah Teala bizi onlardan eləsin. Amin. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka.